Sabah Azərbaycanın iki rayonunun böyük hissəsinin qaz təchizatı müvəqqəti dayandırılacaq. Bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilir ki, Qaz İxrac İdarəsindən məxsus Cəfərabad Qapalı Səhmdar Cəmiyyətində aparılacaq təmir işləri ilə əlaqədar oktyabrın 30-da saat 09:00-dan işlər başa çatana dək Şəki rayonunun qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Həmçinin Göranboy rayonu ərazisində qaz təchizatı şəbəkəsində Təmiz Qaz Qapalı Səhmdar Cəmiyyəti tərəfindən aparılan texniki baxış zamanı aşkar olunmuş qaz sızmalarının ləğvi ilə bağlı sabah saat 09:00-dan 17:00-dək Göranboy rayonunda yerləşən əhali qrupu üzrə istehlakçıların qaz təchizatı dayandırılacaq. Azərqaz müvəqqəti narahatlığa görə abonentlərdən üzr istəyir.